Dəyərli müştərilərimiz, 2 otaq addelni mətbəx, tam təmirli, tam əşyalı, qazı işığına qədər var. İnternet modeminə qədər var. Pəncərə raşotkalarına qədər də qoyulub. Evimizin həyətyanı sahəsi xudmani də olsa var. 4 daş kürsüdən ibarətdir. Podvala qapısı, havalandırması üçün pitminotka, gidrofon falan tam qaydasında. Keçid edirik evimizin daxili ilə tanış olmağa. Gördüyünüz kimi evimizin mətbəx hissəsi, dediyimiz kimi bütün əşyalar qiymətə daxildir. Elektronika, həmçinin mətbəxin yanında sanitar qovşağımız aksesuarlarına qədər hazır, aboyuna qədər vurulub. Sağda bir dənə yataq otağımızdır. Yəni buranı zal, studiya, mətbəx kimi istifadə eləmək olar. Buranı da 2 dənə yataq otağı kimi, yəni 3 otaq kimi də istifadə eləmək mümkündür. Başda da bir dənə geniş otağımız var. Bir dənə bu saat çıxmaq şərti ilə bütün əşyalar qiymətə daxildir. Kombi xəttləri çəkilib. 45 min manata deyilir tam əşyalı. Əşyasız istəyən olsa 44-ə deyilir. Hər iki variantda real alıcı ilə razılaşmaq mümkün olacaq.